Ermənistan indi Rusiyaya Ukrayna müharibəsi fonunda çox lazımdır. Rusların sanksiyaya məruz qalan mallarının ixracını məhz İrəvan təmin edir. Paşinyan bunu fürsət bilib, sərhədlərini ruslardan qurtarmaq istəyir. Bu məsələdə də ermənilər Azərbaycana minnətdar olmalıdırlar. Sülh məramlılar qismində Rusiya ordusunu ərazisindən sakitliklə çıxaran ilk ölkə Azərbaycandır. Gələk MDB sammitinin keçirildiyi günün sonuna, daha doğrusu günə möhür vuran fotolara. Ria Novosti'nin fotoğrafı yenə Paşinyanı yaxalayıb, küncə qoyulan uşaq qismində. Paşinyan sanki kimdənsə küsüb. Digər fotoda isə ağlamağa hazır uşaq görkəmindədir. İlham Əliyev sanki onu danlayır, Paşinyan isə günahını başını aşağı salaraq etiraf edir. Sözlərə ehtiyac yoxdur, baxışlar özü hər şeyi deyir. MDB sammiti çərçivəsində yaşananlar ümumilikdə maraqlı nüanslarla doludur. Xüsusilə Zəngəzur dəhlizi ətrafında baş verənlər müəmmalı görünür. Bütün bunlar azmış kimi Kaliber saytı Ermənistanın qərblə növbəti planının üstünü açdı. NATO Ermənistanı Azərbaycana qarşı ciddi müharibəyə hazırlayır. Bir tərəfdə Rusiya ilə işbirliyi, digər tərəfdə NATO ilə əməkdaşlıq belə çıxır ki, Rusiya və qərb Ermənistanın qayğısına birlikdə qalır və ya Azərbaycana qarşı planlar birlikdə qurulur. Bölgədə vəziyyət qəlizləşir, amma Bakının hər zaman bir B planı da var. Bu həftə MDB dövlət başçıları Moskvada bir araya gəldilər. Toplantıdan əvvəl keçirilən görüşlər iclasdan daha böyük maraq doğurdu. Putin əvvəlcə Azərbaycan prezidenti İlham Əliyevlə, daha sonra Ermənistanın baş naziri Nikol Paşinyanla bir araya gəldi. Ermənistan baş naziri bu dəfə xeyli arxayın görünürdü. Ümumiyyətlə, Nikol Paşinyanın istər toplantıda çıxışları, istərsə də görüşdən əvvəlki hal və rəftarı olduqca rahat təsir bağışlayırdı. Onu arxayın edən isə görünür, Rusiya ilə aralarında olan ticarət dövriyyəsinin 2,5 dəfə artaraq 14,6 milyard dollara çatmasıdır. Masa həmin masadır, amma vəziyyət o vəziyyət deyil. Necə deyərlər, vəziyyət rusçadır. O dərəcədə ki, Putin Zəngəzur dəhlizi məsələsi ilə bağlı Paşinyanın yalanlarına səs çıxarmadı. Putin heç Paşinyanın Azərbaycan, Rusiya və Ermənistan üçtərəfli görüşündən imtinasına da münasibət bildirmədi. Moskva sadəcə açıqladı ki, tərəflərdən biri görüşdən imtina edib. Ermənistan ümumiyyətcə Azərbaycandan görüşlərdən boyun qaçırmaq üçün müxtəlif səbəbləri ortaya atır. Baxın, görün, indiyəcən heç kəs başa düşmədi, Londonda nəyə görə bu görüş baş vermədi. İndi həmən sualı biz Moskva üçün də verə bilərik. Bəs Moskvadan niyə qaçıb? Deməli, nəsə, belə deyək, nədənsə ehtiyat edir, görüşmək istəmir. MDB dövlət başçılarının samitində də Azərbaycan-Ermənistan sülh prosesinə toxunan olmadı. Bircə Paşinyandan başqa, o yenə öz arzu etdiyi formada yarımçıq sülh sazişindən danışırdı. İlham Əliyev və Paşinyanı eyni anda qarşılarında görən jurnalistlərin sualı isə təbii ki, sülh sazişi ilə bağlı oldu. Когда все согласуют? А когда согласуете? В этом году возможно? Николай Иванович, а вы что скажете? Я уже свое предложение выдвинул. Я думаю, что достаточно согласованного контента, чтобы подписать именно сейчас. Paşinyanın nə deməsindən asılı olmayaraq prezidentin dilindən prinsipial mövqeyimiz bir daha təkrar edildi. Nə vaxt razılaşdırılsa, yəni rəsmi Bakı üçün sülhün şərtləri qüvvədə qalır və həmin şərtlər razılaşdırılıb həllini tapmayınca heç bir sülhdən söhbət gedə bilməz. Bu da onu göstərir ki, Azərbaycanın mövqeyində heç bir dəyişiklik yoxdur. Baxın, görün, dövlət başçısı da dəfələrlə sual verir ki, bizə qarşı Ermənistan tərəfindən təşkil olunan həmlələr. Ermənistanın məqsədi nədir? Öz qanunlarda olan Azərbaycana qarşı ərazi iddiaları ləğv eləmək istəmir. Moskvada razılaşdırılan maraqlı məqamlardan biri. Rusiyalı hərbiçilər İran-Ermənistan sərhədindəki Mehri buraxılış məntəqəsindən çıxır. Gedişat elə təsir bağışlayır ki, sanki Rusiya Cənubi Qafqazda əsas rıçaqlarından olan, hətta ilk gündən üçtərəfli bəyanata daxil olan Zəngəzur dəhlizindən də əl çəkir. Elə isə burada qazanan kimdir? İran yoxsa Qərb? Ermənistan özünü belə indi qərb yönüllü bir dövlət kimi göstərmək istəyir. Amma İranla olan fundamental məsələlər, o müttəfiqli əlaqələr inkişaf olunur. Görünür ki, hətta bəzi məsələlərdə Ermənistan daha belə İrana daha çox ehtimad edir, nəinki Rusiyaya.
Mən bir dini faktorlar da var, ənəvi olaraq Fransada olan, ABŞ'da olan qüvvələr bu Ermənistana bir xristiyan forpostu kimi baxır. Digərləri Ermənistanı bir alət kimi istifadə etmək istəyir. Fransa İranla Ermənistan məsələsində və bir sıra digər məsələlərdə tam onların mövqeyi bir-birinə uyğundur. Nikol Paşinyan masada hər nə qədər Zəngəzur dəhlizini sülh kəsişməsi adlandırsa da, müsbət məqam odur ki, o öz dili ilə Naxçıvanla Azərbaycan arasında birbaşa əlaqənin olacağını etiraf edir. Amma Azərbaycanın bu mövzuda prinsipial mövqeyi dəyişmir. Bizim hərəkət, yəni o dəhlizin rejimi, bəli, bizim insanlar və yüklər maneəsiz keçməlidir dəhliz vasitəsilə Naxçıvana. İkinci məsələ təhlükəsiz məsələdir. Kimsə onu təmin etməlidir. Ermənistan yox. Ona görə üçüncü bir ölkə bunu təmin etməlidir. O təhlükəsi təmin edən tərəf Azərbaycanı qane etməlidir. Rusiya ilə Ermənistan arasında müəmmalı işbirliyi davam edərkən Ermənistan-Azərbaycan sərhədində yeni təxribatlar baş verirdi. Ermənilər şərti sərhəddə xaç işarəsi çəkilən bayraqlarını qaldırdı. Digər tərəfdən Avropa İttifaqının missiyasının şərti sərhəddə yerləşdirilməsi də vəziyyəti gərginləşdirən amildir. Kaliber Az'ın əldə etdiyi məlumata görə isə sentyabrın 30-da Ermənistan və NATO arasında planlar cızılıb. Plana əsasən Alyans İrəvanı Azərbaycana qarşı müharibəyə hazırlayır. Azərbaycan əskəri bildiyi sərhəd üzərində xidmət aparır. Orada missiya var ya yoxdur, bizim üçün heç bir əhəmiyyət kəsb etmir. Biz onların qarşısında heç bir öhdəlik götürməmişik. O cümlədən təhlükəsizlik öhdəliklər. O təhlükələri yerlərdə çox gəzməsinlər də. Belə bir məsləhət vermək olar onlara. Hələlik Azərbaycan bu mövzuda təmkinini qoruyur. Hələ ki, gedişatı izləyirik. Ermənistan indi məşhur şeirdəki ayı ilə şir arasında qalan dovşan təsiri bağışlayır. Son həmləni isə həmişə axırda müdrik qurd edir.